Salam demiş. Sağ salam, ay sağ olun. Qazınız qurtarıb. Gəl nə hökumət qazı? Zəif gəlir. Xəbərin var sarı qiymətlər qalxmağından. Qazın qiyməti. Bilmirsən? Ayşe. Əziz xalqım, bilirsiniz bu oğlan kimdir? Bu sarı ilin adamıdır. Bu sarı əsrin oğludur. Bu sarı rəhmətli İsa Məmmədovun şəhid İsa Məmmədovun atasıdır. Söz tapıram deməyə. Sarının hələ qazın qiymətləri qalxmağından xəbəri yoxdur. Heç maraqlandırmır da sarını. Sarı bu kişi ölsə, İraq olsun, başına bir istəyirsə, bunun nəsli yoxdur. Bir gözünün qarası oğlu var idi. Gözünün qarası nəslin davamçısı idi. Nə əmsi var bu kişinin? Sarı bura bax, sarı. Bu kişinin nə əmsi var, nə dayısı var. Vallahi billahi. Nə bacısı var, nə xalası var. Sarı nə kimisə var sənin. Heç kimin yoxdur, de, yer üzündə heç kimin yoxdur. Bir yoldaşının özündə, sarı. İndi bu qazın zanı qalmağı nəbəldi, nə deyirsən? Bax, sən axırı, sən belə gəlib, babı bir hesab etdir, bilsən. Bu məmurların oğlu cipdə gəzir. O döyüş vaxtı biri tapılmırdı. Avtos, indi üstüə çıxırlar, hamı yerinə, nə bilim, iki mərtəbə maşınlarla da. Sarı, sən nə edə bilsən, ürəyim qurban sarı. Valla sarı. Sarı gidip orada bir insan da yanında bir şekil çekim karşı edelim. Yesin tutacağım. Ne orada bağlayalım. Gel buraya gidelim. Şekil orada var orada. Ha gidelim siz sarı gidelim. Ha aziz millet. Bak bu şehir atası da. Bak bu gördünüz bu oğlan. Evin tek oğlu bir. Vaxt gelicek sarı. Senin kitablar, dastanlar yazılacak. Ay sarı. Sarı gel oğlunun yanına sarı. Gel sarı gel. Xatirədir bu da. Gel sarı. Bəli sarı. Buradan yaxşı düşünürsün. Məmmədli İsa babı sarının oğlu bu. Orada atasının adı yazılmıyor. Burada burada. Sarı. Nağar elimizden ne gelir? Çok təəssüf sarı. Çok təəssüf. Ay sarı. Çok təəssüf. Sarı biz bir sınıf yukarı okumuş, bir məktəbdə okumuşuz. Biz yani heyf heyf. Babalar da bizim kəndin bu dörd şəhidləridir. Eldəniz evin tək oğlu idi, nişanlı oğlanı idi, ay kişi. Əmsi də şəhid oldu. Hüseynov Eldəniz Eldar oğlu. Bu da Hüseynov Eldəniz Tahir oğlu. Osman. Osman Allah sənə rəhmət eləsin ay Osman. Bu da Vüqardır. Mənim adaşımdır, Hafizin oğlu. Sarı, vaxt gələcək, bu müharibəni quranlar, sən oğru aparıb orada. Mən demirdim, hamı üçündür şəhid olmaq. Bir aparadı bir saliyansı qazarmadan, arxa cəhbiyə bir saliyansı qazarmadan, nə olardı? Kişi üçün, sürücü, bax, hamısı kişi üçündür də, elə deyib. Neynəmək olaraq, sarı? Neynəmək olaraq, sarı? İlin, əsrin adamı olasın sən, sən kimi insanlar, hamı ölüb gedəcək, ay sarı. Baxın, əziz millət. Sarı nə deyirsən bu qazın qiymətindən qalxmaq ilə bu millətə neynə, nətər deyirsən? Mağaraqın? Yendirsinlər. Yendirsinlər? Yendirməyəcək. Hə, yendirməyəcək. Sağ ol, ay sarı. Əl elə sarı, bir dənə əl elə. Sağ ol.